Salamlar, vaxtınız xeyir olsun dəyərli tələbələr. Deməli 19 oktyabr tarixində keçirdiyimiz sınavın izahına baxaq. 21-ci sual. Bir şəkildə gördüyünüz fraqmentə əsasən File Explorer'in hansı görünüş rejimdə olduğunu müəyyən edin. Gəlin əvvəlcə gedək File Explorer proqramına. File Explorer proqramında görünüş rejimlərindən tanışırıq. Burada bildiyiniz kimi extra large, large, medium, small ölçüləri var. List, details, content və tiles görünüş rejimləri var. Baxın, content görünüş rejiminə bir dənə fikir versəz, arada xəttlər cədvəl şəklində var və eyni zamanda kənarda həcmlər göstərilir. Və bizə verilən sualda da eyni şəkildə bir dənə fikir versəz, diqqətlə şəklə baxsaz, arada xəttlər var. Bu detailsdə yox, contentdə götürüləcək. Əksər tələbə details götürmüşdü bu sualla. Növbəti sualdan keçid edək. Və bir print məsələsi sual gəldi bizə. 45 səhifəlik sənəddir. Və diqqət eləsəz, burada odd page sözü var. 45 səhifəlikdə də demişdik, 23 dənəsi olacaq tək, 22 dənəsi olacaq cüt. Odd nə idi? Tək səhifələr. Yəni biz 23-ü götürəcəyik. 23-ü bölsək 1-ə, one side dediyinə görə bölərik 1-ə olacaq 23. 23-ü bölsək 2-yə olacaq 11,5. Biz bunu 12 götürəcəyik yuvarlaq olaraq. Və aldığımız cavabdakı cavabı 3-ə, yəni kopya sayına vursaq, cavab olacaq 36. Yəni cavabımız olur B variantı. Gəldik növbəti suala. Palmallə kanal vasitəsilə 128 megabayt saniyə sürət ötürülür. Yəni bu deməkdir ki, 1 saniyəyə 128 megabayt ötürülür. Digər hissəsi düsturdur. Düstur nə idi? S vuraq, S vuraq, S bərabər həcm bayt düsturudur. 1024 vərəqdir. Yəni 2 üstündə 10 vuraq 2 yazacağıq bunu. Niyə 2-yə vururuq? Çünki vərəqdir. Bizim düsturumuzda da səhifə istəyir bizdən. Vərəqi də səhifə eləmək üçün 2-yə vurmaq lazım. Çünki bir vərəqdə 2 dənə səhifə yerləşir. Vuraq 2 üstündə 9. Vurulsun 2 üstündə 11. Bunun hamısının həcmi baytlandır. Amma tənasübümüz megabaytla olduğuna görə bunu böldürük 2 üstə 20-yə. Baytla megabaytın arası 2 üstə 20-dir. Yuxarıda nə verəcək mənə? 2 üstündə 11, 2 üstündə 11 də bu, 2 üstündə 22, 2 üstündə 31, bölünsün 2 üstündə 20. Yəni eləyəcək 2 üstündə 11, 2048. Aparıb tənasübdə yenə qoysaq. X qədər saniyədə deyəcək 2048-dir. Yəni 2 üstə 7, x bərabər 2 üstündə 11-ə. Bunlar da ixtisar getsə, burada qalacaq x, deməli ixtisar getsə, x bərabər 2 üstə 4. Yəni x bərabərdir 16-ya. Burada cavab 16 olacaq. Deyəsən, burada cavabı 8 götürmüş, əksər tələbədə burada cavab 16-dır. 15 birlə qollaşdıran əlifbadan böyük natural ədəd hansıdır? Əvvəla bir dənə diqqət yetirsəz, maksimal ən böyük sözünü gördüksə, burada 2 rəqəmi 2 üstü qüvvətə qaldırmaq lazımdır. 2 üstə 5-imiz 15-imiz edəcək 32768. Ən böyük ədəd budur. Amma natural ədəd bu deyil. Natural ədəd deyirsə, verilən ədəddən 1 çıxırıq. Yəni olacaq 32767. Yəni cavab D. Nəyə görə oldu? Bir də deyirəm, natural ədəd deyəndə 1 bayt az götürülür. Taskbarın kontekst menüsünə aid olmayan hansıdır? Burada cavab new-dur. Çünki new desktopda yerləşir. Bax, taskbarın kontekst menüsünü açırıq. Taskbarın kontekst menüsündə new yoxdur. Amma gedirik, biz desktopun kontekst menüsünü açırıq. Bir dənə fikir versəz, new əmri burada var. Buradan da 3 dənə element qovluq, qısa yol və fayl yaradıla bilirdi. Növbəti sualına davam edək. Aşağıdakı blok sxemi nəyə hesablayır? Əvvəlcə blok sxemi həll edək. K bərabərdir 1. 1 5-dən kiçikdirmə hə. A-yı K-ya vursaq, yəni 1-i 1-ə vursaq 1. K-nın üstə 1 gəlsək, yəni K-nın qiyməti olacaq 2. Burada deməli, yenə qoysaq 2 5-dən kiçikdirmə hə. 1-i 2-yə vursaq 2. K-nın üstə 1 gəlsək olacaq 3. Yenə 3 yerinə qoysaq. Deməli, yenə həyə gedəcəyik. A-yı K-ya vursaq 2, 3-ə vursaq 6. K-nın qiyməti olacaq 4. 4-ü 5 ilə müqayisə etsək, həqiqətən də hə yoluna gedəcəyik. 6-yı 4-ə vursaq 24 olacaq. Və K-nın qiyməti olacaq 5. Aparıb 5-i yenə yazsaq, 5 5-dən kiçik deyil, ona görə yox qiymətinə gedəcək. Və diqqət yetirsəz bura, A-nın qiymətləri 1, 2, 6 və 4 şəklindədir. Bu, yəni 4 faktorial açılışıdır. 4 faktorialda 4 vuraq, 3 vuraq, 2 vuraq, 1 şəklini yazmırdıq, eyni şəklədir. Deməli, 4-ü 3-ə vursaq, 12-yə, 10-da 1-ə vursaq, 24 cavabını alaraq yekundakı cavabı götürürük. Yəni, olur A-nın faktorial qiymətini hesablamış olur. Aha, aşağıdakı proqramlardan biri istifadə etsə əlavə imkanlar verən proqramdır və boşluqları aradan qaldırır. Ümumiyyətlə, boşluq sözünün sözü tapa bilərdiniz burada. Space sözü olmalıdır. Harada var? B variantında.
Demişdik, drive space nə ilə bir-birinə əksdir, tamamilə ziddir. Arxivatorla drive space həcmi böyüdür, arxivator isə həcmi azaltmış olur. Utilitlərə aiddir bu. Gəldik. 16 üstə 7 onluq ədədini 8 yazısındakı iş rəqəmi ilə ifadə etsək. Əvvəla 16-nın ki, üstə 4 yazsaq. Üstə də 7 var. Bu eləcək ki, üstə 28. Ayağında da onluq say sistemində. Onluqdan 8-ə gəlsək, 2 dənə yolumuz var. Biri 8-ə 2 üstü 3-ə bölə-bölə getmək. Bir dənəsində yeni üsul demişdim sizə. Hər iki üsulla da həll edək misalımıza. Baxın, bir üsul budur. 2 üstə 28-i bölərsiniz 2 üstə 3-ə, eləyər 2 üstə 25, qalıq 0. 225-i bölərsiniz 2 üstə 3-ə, 2 üstə 22 eləyər, qalıq 0. 222-yi bölərsiniz 2 üstündə 3-ə, 2 üstündə 19 eləyər, qalıq yenə 0. 219-u 2 üstə 3-ə bölərsiniz, əsasdan yenə üstlər çıxlar eləyər 2 üstə 16, qalıq yenə 0. 216-yı bölsək 2 üstündə 3-ə, eləyəcək 2 üstündə 13, qalıq yenə 0. 213-ü 2 üstündə 3-ə böləsi olsaq, 2 üstündə 10 düşəcək, qalıq 0. 2 üstə 10 2 üstə 3-ə bölsək, 2 üstə 7 qalıq 0. 2 üstə 7-yi 2 üstə 3-ə bölsək, 2 üstündə 4 qalıq 0. 2 üstə 4-ü 2 üstə 3-ə bölsək, deməli 2 üstə 1 qalıq 0. 2 üstə bölüm 1 bölünmür, elə 2 üstə 1 olaraq saxlayırıq. Yəni cavab burada olur. Bu hissənin cavabı 2. Yəni 8-likdə yazılışını 2 tapdıq. Bu bir üsul. Və əvvəlcə bu üsul axıra qədər gedək, sonra digərinə baxaq. Və bu ədədində 16-lıq yazılışını istəyir. 2-likdən də 16-a birbaşa keçidi bilirik. 4 4 bölmək lazımdır ədədi. Bunun qabağına 2 dənə 0 artırsaq. 8 4 2 1 8 4 2 1. Bax, bunlar getsə 2, buradan bu getsə 2 qalar. Burada da 7 qalar. Bizdə deyir son rəqəm, yəni 7. Buradan da son rəqəm 7-ni götürdük. Deməli, A-mız bərabər oldu 2-yə, B-miz bərabər oldu 7-yə. A üstündə 4, yəni 2 üstündə 4 bərabərdir 16-ya. 2B, yəni 14-ə. Bundan da 14-ü çıxsaq, cavab olacaq C. Digər üsulu hansıdır bunun? Ben onu getirək. Aha, növbəti izaha baxaq. Sualın eyni başqa formatı var. Həmin suala da baxaq. Həmin izaha daha doğrusu. Deməli, izahın ikinci hissəsi belədir. İkinci izah. 2 üstə 28-i tapdıq. 16-ın 2 üstə 4 yazdıq. Üstədə 7 var. 2 üstə 28 aldıq. Bizim belə bir yolumuz da var. 2-liyə gəlib sonra 8-liyə gedə bilərik. Onluqdan da 2-liyə gəlmək üçün demişdik, bir dənə 1 var. Üstün ifadə etdiyi kəmiyyət qədər də 0 var. Yəni 28 dənə də olur 0. Və biz 2-likdən 8-liyə keçəndə 3 bölürdük və üstə 4 2 1 yazırdıq. Ona görə 28-i 3-ə böləcəm 0-ın bloklarını tapmaq üçün. Nə qədər düşəcək? 9 qalıqda 1. Mənim 9 dənə blokum tamamilə silinib gedəcək. Çünki hamısının aşağısı 0 olacaq. Bax, sıfırların bloklarıdır bunlar. Və hamısının üstə 4 2 1 yazıb silib atacağıq bunları. Və burada qalan qalıqdakı 1 keçəcək 1-in yanındakı bloka. Və nəhayət bunları hesablasaq, bunun qabağına 1 artırsaq 4 2 1 olacaq. Və bunlar silinsə 2 ilə 1-i, yəni birinci ədəd 2-ni götürmüş olar. Daha doğrusu bura 0 artırılır, üzr istəyirəm. Bu silinib gedəcək, ədəd 2 ilə başlayacaq. Eyni şəkildə ya o üsuldan, ya bu üsuldan. Buradan da yenə 14 tapılır. Növbəti sualına davam edək. Deyir ki, bu qurğular vasitəsilə informasiyalar kağız daşıyıcılardan monitorlara ötürülür. Yəni kağızdan kompüterə ötürülür. Kağızdan monitora, kompüterə ötürən nə idi? Scanner idi. Yadınızdan çıxıbsa yadınıza salın. Scanner kağızdan alır, kompüterə ötürür. Kağızdan kompüterə, kağız kompüterə. Printer isə əksinə kompüterdən kağıza ötürülən qurğulardır. Bu giriş qurğusudur. Bu isə çıxış qurğusudur. Gəldik. Bu sistem proqramının hər hansı faili köçürmək mümkün deyil, kopyalar. Burada cavab olacaq ZISPC. Nəyə görə? Buna əyən şeydən sizə sübut edeyim. Baxın. Baxın, biz ZISPC-nin üzərinə tutaq ki, bu faili gətirdikdə görürsünüz, nida düşür. Yəni, bunu kopyalayıb köçürmək olmaz. Və yaxud da Ctrl-C, Ctrl-V eləsək də əməliyyat yerinə yetirməz. Demək, yeganə sistem faili budur ki, onun üzərinə kopyalamaq olmur. Say sistemlə müqayisə edin. Bu sual biraz rezonans doğuran sual oldu, amma heç də o dərəcədə çətin bir sual deyildi. Mən dəfələrlə demişəm. Əgər say sisteminin ayağında, rəqəmin ayağında say sistemi yoxdursa, bu standart olaraq onluq say sistemindədir. Və ən böyük də təbii ki, bu olacaq. Digərləri kiçik rəqəmlərdir, ikilikdədir, onluqda bu, bundan kiçik ədəddir. Deməli, ən böyük burada aynandır. Vəssalam, heç digərlərini hesablamadan ən böyük A-nı bunu götürə bilərsiniz. Digərlərinə də baxsaq, bax, burada ondan böyük C olacaq. Niyə? Ondan da daha doğrusu kiçik. 0, 1, 2 şəklində yazsaq, 2 vurulsun 9-un kvadratı, üstə gəlsin 4 vurulsun 9-un üstü 1, üstə gəlsin 8 vurulsun 9-un üstü 0.
Yəni siz A-nı tapandan sonra, A-nın ən böyük olduğunu biləndən sonra 2 dənə variant arasında işləyə bilərsiniz. Və baxırsınız nəyə? Buranı hesablasaq, 81 2-yə vursaq, 162 cavabını taparıq. Üstə qədər elə buranı 162-dən bildin ki, gerisi üstə gələcəkdir. Ən böyük A-dan sonra B-dir. Yəni, daha doğrusu C-dir. A, C şəklində verdiniz. Cavab olur onda elə A variantı, heç gerisini hesablamaya ehtiyac yoxdur. İmtahanda əsas məsələ vaxta qalib olmaqdır. Gəldik. Deməli, Ctrl Escape, Ctrl Shift Escape. Mən indi hal-hazırda ekran klaviaturasını ekrana gətirib sizə yəni şəkildə bunu göstərəcəm. Baxın, Ctrl və Escape düyməsi eyni anda sıxanda nə baş verdi? Start menüyü açıldı. Deməli, Ctrl Escape Start menüyünü açır. Ctrl Shift plus Escape vurduqda isə gördüyünüz kimi arxada nə açıldı? Task Manager açıldı. Deməli, deyəcək ki, Ctrl Escape Start menüyünü açır. Ctrl Shift Escape isə Task Manageri aktivləşdirir və variantınızın cavabınızdır. İnsan dilindəki yazılan məlumatı alqoritmiklə tək-tək çevirən, bax, tək-tək, bir-bir, nə demişdim buna? Interpretator, hamısı bir yerdə kompilator. Bu ikisinin ümumi adı isə olur translyator. Bax, kompilator, interpretator, bunun da ikisinin ümumi adı olur translyator. Gəldik. Bu sualdan nəticədə 25 alıb. Nəticəyə yazaq 25. Kənara çıxırdaq bunu. 25 bərabərdir x plus y. Bir adım yuxarı qalxsaq, x-in buradakı qiymətini gətirib burada yerinə yazarıq. Yəni 25 bərabərdir y plus 3 plus y. Bu y öz y-dir. Bu da x-in qiymətidir. Toplasaq 2y plus 3 bərabərdir 25-ə, 2y bərabərdir 22-yə, y bərabərdir 11-ə cavabını buradan alarıq. Və bir adım yuxarı qalxaraq 11 bərabərdir x plus 7-yə, 7-nin şərəsi müsbət oturur ikisinin mənfi olacaq. X bərabərdir, deməli cavab olacaq 4-ə, yəni cavab olur D variantı. Bu qurğular anakart üzərindəki qurğular arasındakı informasiyanın axını təmin edir. Burada nədənsə çox adam pişin yazmışdır, səhvdir. Çox adam da port yazmışdır, bu da səhvdir. Bunlar arasındakı fərq. Baxın, Çin adi kabellərdir. Kabellər. Kabel anakartın üzərində niyə informasiya daşısın? Kabellər qurğular arası informasiya daşıyır. Bu bir, olmaz. Port isə kompüterin bölümündəki yuvalardır. Bunlar da xarici qurğunu anakarta qoşmaq üçün. Sənə nə deyir? Anakartın üstündə, bax, müstəvi üstündə. Anakart bir müstəvidir. Müstəvi üstündə qurğuları qoşmaq üçün sənə lazımdır chipsetlər. Yəni informasiya axını təyin edən qurğular olur chipsetlər. Anakart üzərindəki hər hansı qurğunu qoşmaq üçün olan yuvalar isə olur slotlar. Bunları qarışdırmayın. Slot hər hansı yuvanı qoşmaq üçündür. Chipset isə axınlar, informasiya axınını təmin edən xırda qurğulardır. İki növ var. Şimal chipseti, cənab chipseti. Gəldik. Nəhayət. O saatın sual doğru fail adı deyil. Demişdik MS-DOS-da bəzi sözlər, məsələn, common 0-dan 5-ə olması qadağan edilmişdi. LPT-nin 0-dan 5-ə olması qadağan edilmişdi. Pırınının sadə işlənməsi qadağan edilmişdi. 0,1 ilə qadağan edilmişdi. Sonra başqa hansı sözlər var idi? AUX sözü qadağan edilmişdi. Bax, burada heç bir qadağı yoxdur. Olmaz. Yəni getdi. Doğru fail adı deyilir. LTP yox, bizə LPT-nin 0-dan 5 qiyməti lazım idi. Əgər bunu səhv yazmışsa, bir dənə diqqətlə zəhmət olmasa, baxın, bu T-dır, sonra P-dır. Bizdə nədir? LPT. Hər zaman mən bu sualı sınavlam, nədənsə də bunu hamı səhv yazır. Burada 1, 2, 3, 4, 5, 6 simvol var. 8-i keçməyib. MS-DOS-da 8 ola bilər. Problemi yoxdur. Pırınına sadəcə bir dənə diqqət etirsəz, özü qadağandı, yanında rəqəm ola bilər. Deməli, falan COM 5-dir. COM-un da sadəcə özü olar. Yanında rəqəm olarsa olmaz. Deməli, sizin cavabınız olacaq D variantı. Hansı proqram fayl və qovluğun diskdə saxlama strukturunu həyata keçirir? Explorer. Cavab olur Windows Explorer. Gəldik. Hər bir kompüterin mərkəzi və periferi hissələrdən ibarət. Bəli, tamamilə haqlıdır. Xarici qurğular kompüterin işləməsi üçün vacibdir. Xeyr. Xarici qurğular o qədər də işləməyi üçün əhəmiyyətli deyil. Əsas olan daxili qurğulardır. Hesab məntiq qurğusu idarəetmə qurğusunun altında işləyib, doğrudur. İnformasiya əməli yaddaşda emal edilir. Ay, bunu səhv götürən. Dəfələrlə demişəm. Emal demək nə demək idi? Registr demək idi. Hanı burada registr? RAM deyil. RAM imkanı göstərəndir. Sən 100% bilsən ki, 4 səhvdir. Çıx da bunları. Bunları çıxdın, 2 dənə variant arasında işlə. Sən 100% bilsən ki, 2 də səhvdir. Çıxdın, cavabın qaldı Y. Sonra mərkəzi hissə ilə periferiya hissəsinin sistem interfeysi əlaqədir. Dönə-dönə demişəm, dəfələrlə demişəm. Bəli, mərkəzi ilə periferi hissəni əlaqələndirən qurğuya sistem interfeysi deyilir. Kompüterin
Ümumi işini mikroprosesor edir. Bəli, beyni çünki oldu. Bütün yoldaş qurumların kompüter mərkəzi hissəsinə aiddir. Xeyr. Bütün yoldaş qurumlar, məsələn, HDD, SSD, nə bilim, FTD, bunlar xarici yoldaş qurumlar, mərkəzi yox, xarici hissəyə aid etmiş olaraq. İvanət. Neymon arxitekturasının 4 dənə prinsipi vardır. Bir, kompüter proqram etməli olunur. Sən 100% bilirsən ki, bir sənin doğru cavabındır. Səndən aiddir soruşur. Deməli, onda bu iki növ variantla vidalaşa bilərik. Kompüter proqramsız da oluna bilər. Yalan deyir. Neymon nə demişdi? Kompüter işləmək üçün proqram lazımdır. Sonra kompüter paralel ünvanlanan xeyr, ardıcıl ünvanlanan yaddaş malikdir. Ona görə bu iki dənə də variantla vidalaşdıq. Cavab çıxdı D. Kompüter ardıcıl ünvanlanan yaddaşdır. Doğrudur. Əmrlə verilən arasında fərq yoxdur. Doğrudur. Aparat səviyyəsində yox, proqram səviyyəsində olur. Təyin edilməz proqram səviyyəsində olur. Bəli, 1-4-5 idi. Devanat üçün cavabınızdır. Bir fərqli proqramdır. Baxın. Yadımdadır dediyim, oxumamışsınız. Təkrar edin, geniş zəhmət olmasa oxuyun. Axırı T ilə bitənlər hansı proqramlara aid idi? Tərcümə proqramlarına aid idi. Tərcümə proqramlarına. Cambridge lüğət, Polyglot lüğət. Axırı T ilə bitənlər bir dənə bu istisna idi. Style lüğət, Lingvo lüğət. Nə qaldı burada bir dənə? Prompt. Axırı T ilə bitənlərdən T-dır, ondan sonra Intel Soft'dur, Sokrat T-dır. Bunların axırı T ilə bitənlər və tərcümə proqramlarına aiddir. 41. Dəfələrlə deməyimə baxmayaraq, səhv yazılan suallardan biridir ki, ay yoldaşlar, ay insan, ay yoldaş, arxivatorun işi bu 256 kilobaytlandır. Bunun nə işinə qalıb 64 səhifə? Nə işinə qalıb? Sən həcmi azalda bilərsən 256-nı. Orada kimsə nə hesablayıb 256-nı 30 kilobayt. Axı səndən səhifəni qalır axı, səhifəyə bu heç nə eləmir. Səhifə olur 64. Hesablama, vaxt itirmə, sualı diqqətlə oxu. Keçdi o birinə. 8193 ədədin ikili hissə sistemi çevrilməsindən ala bilən sayı sıfırların sayına nə qədər azdır? Bunu belə qeyd edə bilərsiniz. Vaxtımız uzun alınır. Bu hansı qüvvətə yaxındır sizcə? 8192. 8192 2 üstündə 13-dür. Düzdür? Bu buna bərabərdir. Amma burada isə 8193-dür. Bu isə 2 üstü qüvvətlərdən heç neçədir. Baxın, biz demişdik 8192 üstü qüvvətdə 13 dənə 0 var, 1 dənə 1 var. İndi biz nə etdik? Burada təki bir vahid artırdıq. Yəni, biri bir vahid artırmış oluruq. Biri bir vahid artırdıqsa birin sayı olur 2 dənə. İndi sıfırın sayı bir vahid azalacaq. Niyə? Çünki tək rəqəm artır. Cüt rəqəm olsaydı sıfırın sayı artacaqdı. İndi burada tək rəqəm artıbsa, deməli, böləndə nəsə bir qalıq 1 alınacaq da. Ona görə birin sayı artır. Deməli, olur 2 vahid. Və sənin sıfırın sayı bəğ 13 idi, indi olacaq 12 dənə sıfır. Bunu hesablamaya ehtiyac yoxdur. Nə qədər deyirsə də, deməli biz baxırıq, bizim 12 dənə də sıfırımız var, 2 dənə də birimiz var. Sıfırın sayından da birin sayını çıxsaq, nə qədər deyilənə görə qalır cavab 10. Dəfə desəydi, 12 böləcəkdi 2, cavab olacaqdı 6. Ümidvarım aydın oldu bu sual. Keçdik. Doğru mülahizələr müəyyən elə. 120 sonuna qədər ikilik yazılan bilinən sayı 6-ya bərabərdir. Bəli, bunu yazmayacağım. Ya yenə yazıq. 123-ü bölsək 2-yə 61 qalıq. Deməli, yenə olacaq nə qədər? 1 olacaq. Eləmi edir? Bir dənə kənarda bölüm. 123 bölünsün 2-yə. 6 dəfə 12. 3-ün də içində 1 dəfə. 2 qalıq 1. Hə, 61 qalıq 1. 61-i bölsək 2-yə 30 qalıq 1. 30-u bölsək 2-yə 15 qalıq 0. 15-i bölsək 2-yə 7 qalıq 1. Bunu elə bir yerdən yazdıq ki, bu hissəni silək, buradan davam edək, yox. 7-ni də bölsək 2-yə, 7-yi bölsək 2-yə düşəcək, deməli 3 dəfə 7 bölünsün 2-yə 3 dəfə qalıq 1. 3-ü bölsək 2-yə 1 qalıq 1. 1, 2, 3, 4, 5, 6 dənə 1 oldu. Demək şərt doğrudur. 16 say sistemə böyük rəqəm ədədi 15-15-dir, səhvdir. Bunu kim götürübsə, yadınıza gedin, salın, dəfələrlə demişik. FF-dir. 15 nədir? 15 var 16-lıqda. Bu sadəcə o 1-5 kimi oxuna bilər. Bu da böyük rəqəm deyil. Cavab olur burada səhv. Ən kiçik 2 rəqəm ədəd 16-da. Xeyr olar. 1 ilə 0 dura-dura 10 yarada biliriksə 6-nın nə işi var burada? Ən kiçik olur 10. 2 say sistemə ən kiçik rəqəm ədədi 111-dir. Yalan deyir. İstənilən say sistemə ən kiçik rəqəmi 100-dür. Getdi. Sənə doğruları müəyyən edir. Ən ki, biri tapışır. 2 say sistemə ən kiçik rəqəmin ədədi, yəni 100, istənilən say sistemə ən kiçik rəqəm ədədi budur. 16 say sistemə ən böyük rəqəm ədədi FF. Bunların cəmi 259-a bərabərdir onluqda. Görə eləmə eləyir. Deməli, baxsan 0, 1, 2 şəklində yazsaq, 0, 1 şəklində yazsaq. Bura eləyəcək 4, burada eləyəcək 255. Həqiqətən də bax, hardan aldım 255-i. 15-i vurdum 16 üstə 0-a. Üstə gələk 15 vurulsun 16 üstə 1. 15 vurulsun 16 üstə 0. 240 üstə gələk 15, 255. Cəminə verir mənə 259. Deməli, bir də 5 olur. 128 onluq ədədin ikilik yarısındakı sıfırların sayı 7-yə bərabərdir. Bəli, 2 üstü 7 şəklində veririk. İkilik yazanda da üstə sıfırın sayına baxırıq.
Üstü əsasən 0 təyin edir. Aşağıya əsasən 1 təyin edir. 7 dənə 0 var. Məsələn, doğru cavabı nə olacaq burada? 1, 5 və 6 verilən fikirlər. Aşağıdakı proqramlardan hansılar sistem proqram təminatına aiddir? Baxın, burada çox adam MS Office-i götürüb, bu integral paketdir. Bunun sistemdə nə işi var? Nə işi var burada? Utilitlər aiddir. Bəli. QR Express nəşriyyat getdi. 31200 cədvəl getdi. Makros əməliyyat sisteminə aiddir. Unix əməliyyat sisteminə aiddir. Driver sistem proqram təminatına servisə aiddir. Nəzarət proqramı da aiddir. Adobe Illustrator olmaz tətbiqi proqramıdır. CorelDRAW olmaz tətbiqi proqramıdır. 2, 5, 6 və 7 verilən fikirlər doğru cavabdır. Gəldik. Ctrl Alt Delete. Baxın. Yeni şəkildə burada göstərirəm. Ctrl Alt və deməli delete düymələrini vursaq, deməli zaten açıqdır. Eyni funksiyanı görür. Deməli Ctrl Alt Delete nə iş görür? Task Manager aktivləşdirir. Bayaq da vardı buna aid bir şey. Onda Ctrl Shift Escape idi. Bu cavab olacaq bir də bir. Ctrl və F-i vurası olsa, Ctrl və F-i bir yerdə vururası olsaq, kənarda gördüyünüz kimi axtarış pəncərəsini aktivləşdirmiş oldu. Burada yazacağıq axtarış. Harda axtarış A variantında. Zaten elə fo ilə tapa bilərdiniz print sözündən. Ctrl P da print sözündən tapa bilərdiniz. Burada C variantı olacaq. 1-ə B, 2-ə A, 3-ə C. Gedin növbəti sınavı düzəlməli hazırlaşın. Sağ olun, gecəniz xeyrə qalsın.